Müddət evə sevgilisi ilə birlikdə həyat yoldaşını döyən tanınmış həkim onkoloq İbrahim Əsədli ölkəni tərk edib. Bu barədə Unikalaq xəbərlamasında İbrahim Əsədlinin həyat yoldaşı Aynur Əsədli məlumat verib. O qeyd eliyib ki, mart ayının 21-də və ondan sonrakı günlərdə İbrahim Əsədli evə gəlməyib. Mən sonradan öyrəndim ki, İbrahim həmin qadınla Azərbaycandan qaçıb və hazırda İtaliyadadır. Cinayət işinin yeni başlandığı, araşdırmaların davam etdiyi və qarşıda məhkəmə proseslərinin olacağı bir zamanda bu formada heç kimə xəbər verilmədi ölkədən getməsi nə dərəcədə düzgündür. Bunu yalnız ölkədən qaçmaq kimi qiymətləndirməyə yol var. Nə mənə, nə övladına, nə də pasiyentlərinə bu barədə məlumat verməyib və birdən birə yoxa çıxıb. Vəziyyəti ağırlaşan xəstələr nömrəni tapıblar və məndən soruşurlar ki, həkim hardadır? Onda qeyd eliyim ki, İbrahim məni və məlumatçı ilə bağlı ona sual verə biləcək bütün şəxsləri sosial şəbəkələrdə əngəlləyib. Onunla heç gör danışa bilməmişəm deyə bildirib. Xatırladıq ki, ötən ay İbrahim Əsədli işlədiyi klinikada sevgilisi 1978-ci il təbəli dilə Aynur Paşa qızı Sultanova ilə birlikdə həyat yoldaşı Aynur Əsədliyə döyüb zərər çətmiş Aynur Əsədli Nizami rayon polis idarəsinin 25-ci polis şöbəsinə müraciət edib. İş üzrə ekspertiza təyin edilib. Araşdırmalar davam etdirilir. Hal-hazırda xəstəxanada xəsarət alan Aynur Əsədli də həkimdir. Qeyd edilə ki, hadisədən sonra İbrahim Əsədlinin həm də müvafiq sertifikatı olmadan həkim kimi çalışdığı üzə çıxıb və o işlədiyi klinikadan qovulub.